Bəzi şəhərlərimizdə əhali deyir ki, gecə səhərə qədər atırlar. Əslində o atanlar Ukrayna, bizim ordudur. Ukrayna ordusudur. Artıq Rus ordusunun silahları da bitmək üzrədir. Bunu bütün dünya deyir. Əhali deyir ki, bəzi şəhərlərimizdə gecə səhərə qədər atırlar. Əslində o atanlar Ukrayna, bizim ordudur. Artıq Rus ordusunun silahları da bitmək üzrədir. Bunu bütün dünya deyir. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Ukraynadan canlı bağlantı vasitəsilə qonaq olan soydaşımız, Diaspora Fəalı və Milli Hərəkatçılar Birliyinin qurucu üzvlərindən olan Vaqif Almurad deyib. O həmçinin əlavə edib ki, bu səbəbdən Rusiya tərəfi bütün dünya ölkələrinə, hətta Şimali Koreyaya belə müraciət edib. Vaqif Almuradın sözlərinə görə bir gün ərzində Ukraynada, xüsusən də Kiyev şəhərində 195-ə qədər diversant qrup məhv edilib. Deyir ki, Ukraynada əhval ruhiyyə yüksəkdir, kommunal təchizat yerindədir, ərzaq boldu. Lakin Rus ordusu acıdır, kəndlərdə ərzaq ovundadılar. Əsir götürülənlərin üzərindən isə Ukrayna əskərlərinin paltarları çıxır. Bəzi şəhərlərimizdə əhali deyir ki, gecə səhərə qədər atırlar. Əslində o atanlar Ukrayna, bizim ordudur. Ukrayna ordusudur. Artıq Rus ordusunun silahları da bitmək üzrədir. Bunu bütün dünya deyir. Müraciət etmədikləri, demədikləri ölkə qalmadı. Görün, nə günə qalıbsa artıq Şimali Koreyaya müraciət edirlər. Çin bildiyiniz kimi onlardan imtina etdi. Və beləliklə bugün Dnepr-də, ondan sonra Üzümdə, Axtırkada, Çuquyevdə, Kharkov ətrafını deyirəm. Sonra Mariupolun özündə, Vinnitsada və digər yerlərdə orada desant qrupları, bəzi şəhərlərdə desant qrupları atırlar, onların hamısı məhv olundu. Xüsusən də Kiyev şəhərində dünən 195-ə qədər atılan qrup, desant qrupu məhv olundu. Yəni, əhval ruhiyyə yüksəkdir. Məsələn, Kharkov şəhərində dünən, bugün təmizlik işləri aparılıbdır. Məktəblərin bəziləri fəaliyyətə başlamış. İnternet proqram, özəl proqramlar var, ondan fəaliyyətə başlamışlar. Hər şey yerli yerindədir, həyat davam edir. Orada qalan insanlar hamısı işıq, elektrik, su, qaz, təchizatı normaldır. Hər şey ərzaq boldur. Rus əskərləri Ukrayna kəndlərindən ərzaq ovundadılar. Kətdə kəsmədikləri donuz, buraxmadıqları quş qalmadı. Yəni, ac ordu və əsir götürülmüş Rus ordusunun əynindən Ukrayna əskərlərinin paltarları çıxır. Yəni, bu gündədir Rus ordusu. Rus ordusu artıq tükənmişdir, ondan heç nə görə. Yeni qüvvələr axtarır Rusiya, ancaq bununla heç nəyə nail olmaz. Ukraynanın bütün şəhərlərində demək olar ki, səfərbərlik, xalq özü səfərbər olmuş və xalqın əksəriyyətinə silahlar verilmişdir.